Hesabı dinlersen gözlerini aç dişini tam ezer. Gel beni de hiç vurdu eline al sen. Tezden uyan sen, tezden uyan sen, bizimle uyan. Tezden uyan. Tezden uyanın dostları. 1188 Güven Taksi, Evimiz Mağazası, Hayat İstirahat Merkezi, Proterin İstirik Sistemleri Mağazasıdır. Tezden uyan. Sen. Ne kadar çalışsam da, ne şeyle vuruşsam da, bunu da bilmedim inan ki ben seni. Bu vakit tamam nece geçtiyse biz hiç bilmedik. Sevgimizin tadından doyabilmedik. Saçlarının akri kalıp benim ellerimde. Bakışların görünür sevgi dolu gözlerimde. Senden aldığım nefes ruhumla karışır. Biz küskün olsak da onlar barışır. Saçlarının akri kalıp benim ellerimde. Bakışların görünür sevgi dolu gözlerimde. Senden aldığım nefes ruhumla karışır. Küskün olsak da onlar barışır. Bilsem kayıtlar mı o günler, sevgi dolu fesiller, payızın yağışlarıyla doldu kalbimiz. Bu vakit zaman nece geçtiyse biz hiç bilmedik. Sevgimizin tadından doyabilmedik. Saçlarının etri kalıp benim ellerimde. Bakışların görünür sevgi dolu gözlerimde. Senden aldığım nefes ruhumla karışır. Biz küskün olsak da onlar barışır. Saçlarının etri kalıp benim ellerimde. Bakışların görünür sevgi dolu gözlerimde. Senden aldığım nefes ruhumla karışır. Sağda onlar barışır. Super, xoş gördük, sabahlarınız xeyirli olsun, dəyərli izləyicilərimiz, tezdən oyananlar. Bəli, iki gözəl xanım Həyat və Şəminə Əlbəy. Sizə bu gözəl lider telekanalından salamlayıram. Sabahınız xeyir olsun deyirəm, mən də bütün izləyicilərimizə gününüz xoş, əhvalınız gözəl keçsin. Biz bugün səhərimizi Cavid bəyin gözəl bir musiqisi ilə açdıq. Cavid bəy, necəsiz, sabahınız xeyir? Çox sağ olun, mən də hər kəs salamlayıram, hər kəs sabah xeyir olsun, hər şey əladır. Cavid bəy necə ola bilər? Birazın özünü tərifləməsin, heç kəs səhər tərifləməz. İki gözəl xanım, maşallah, centilmenlərlə də oldu bugün səhər proqramımız, tezdən oyan.
Və həyat, düşünürəm ki, bu bir debutdur, yəni ilkdir. Bizim onu nəzərinizə çatdıraq ki, Şəbnəmlə ikimizin bir yerdə çıxması ilk günüdür. Bəli, bəli. Arda yaxşı gələcək inşallah. Çox maraqlı olacaq. Bizim digər həmkarlarımız Azər və Kənan, onlarla da birlikə çıxdıq. Amma bugün belə bir fikir elədik ki, gəl Şəbnəm, elə ki, gözəl xanım bir yerdə çıxaq tezdən oyana. Hamıya tezdən oyan, sabahınız xeyir olsun deyək. Sabahınız xeyir olsun, əzizləyəcək bir daha. Ekranlara yaxın əyləşin. Bugün çox gözəl mövzularımız olacaq. Çox gözəl qonaqlarımız olacaq və həmçinin bununla birgə əl işində gözəl bir bacarıqlı, istedadlı bəyimiz var. Mətbəximizdə istedadlı bir ustamız var. Bir sözlə, bəylərlə bugün xanımlar söhbət edəcək. Bugün bəylərlə xanımların günüdür bizim. Və Cavid, necə hiss edirsən özünü? Bax, bayaqdan belə gözəl enerji ötürürük sənə. Əslində, yorğunam, ancaq buna baxmayaraq. Bizim yanımıza yorğun. Hər şey əladır. Yox, işlə bağlı olaraq biraz yorğunam, ancaq hər şey əladır. Əlbəttə əladır. Və dəyərli izləyicilərimiz, artıq dünəndən belə bir ölkəmizdə belə bir avahava var ki, küləy olacaq, çovğun olacaq. Siz o küləyi, o çovğunu, o soyuq havanı qoyun bir kənara. Bax, biz gözəl xanımların təqdimatında təbii ki, bəy qonaqlarımızla bərabər gözəl verilişimizi izləməkdə davam edin. Cavidən daha irəlidə digər mahlar da işləyəcək. Ümumiyyətlə, repertuarda daha çox hansı üstünlük etsən? Mən çox özümün bəstələdiyim mahlar üzərində işləyirəm. Hazırda da albom üzərində işləyirik. Yeniliklər var yəni ki? Bəli, var. Cavid, indi oxuduğunuz özünüz bəstələrdir. Hal-hazırda oxuduğum mahnıların demək olar hamısı öz bəstələrimdir. Aa, super, əla. Bəli, Cavidin istedadlı dostumuzdur, ifalarını eşidəcək və gənc istedadlar, heç bir təmənnasız, heç bir ödənişsiz, heç bir sözsüz, şübhəsiz, siz də bax burada öz gözəl ifalarınızı bizim tamaşaçılarımıza çatdıra bilərsiniz. Həmçinin əl işi və bizim mətbəximiz var. Və Cavid, səni dinləyəcəyik irəliyən dəqiqələrinə. Çox sağ olun, təşəkkür edirəm. Şəbnəmə keçəm əl işinə. Həyatı gözəl, maraqlı bir bəyəfəndi ilə baş-başa götürüm. Buyur. Mikrofonu götürüm. Buyur. Samir bəy bizimlə bugündür. Salam Samir bəy, sabahınız xeyir. Necəsiniz? Sabahınız xeyir. Sizin və bizi izləyən hər kəsin sabahı xeyir. Sağ olun, siz necəsiniz? Çox sağ olun, mən də yaxşıyam. Mən burada sizin çox gözəl əl işlərinizi görürəm, doğrudan da belə. Baxıram şəkillərə, elə bir şəkillər mənə danışır. Çox canlıdır da. Ümumiyyətlə, sizdə rəsmə həvəs nə vaxtdan yaranıb belə? Profesionalsız söz ola bilməz, görsənir artıq rəsimlərinizdən. Sağ olun, təşəkkür edirəm. Uşaqlıqdan çəkirəm, ancaq, necə deyim, əsgərlikdən sonra daha ciddi yanaşdım. Progres var. Davam edirəm. Çox gözəl, çox gözəl. Ümumiyyətlə, bəs bugün bizim izləyicilərimizə hansı rəsmi təqdim edəcəksiniz? Bugün bir modelin şəklini çəkəcəm proqram müddətində, 20 aşaq. Düzdür, mən bir şəkli 3-5 günə çəkirəm. Haradasa o da 8-15 saat eləyir. Yəni, bir saat ərzində əlimdən gələni maksimum eləməyə çalışacağım ki, əslində, 3 gün ərzində rəsim çəkilir, amma bugün bizim üçün çalışdığınız qədər, bacardığınız qədər. Sürətləndirməyə çalışacağım. Buradakı rəsimlərdən nələr var? Mən istəyərdim, baxım. Zabit Səməd oldu, idmançımız. Bizim fəxrimiz. Bəli, Səmrar Rəhimlinin şəkini çəkmişəm, bu ən axırıncı şimdir. Tanımışlardan çəkmişsin. Aktör Məmən Selim Aksanım, amma adı. Rock Dwayne Johnson. Başqa hansı rəsimlər var burada? Jack Gyllenhaal, o mənim yaxınımdır. Digər əl işlərim buradadır. Angelina Jolie-dir, Emma Watson-dir, Cristiano Ronaldo-dur. Qrafika çəkirsin o zaman, qrafik üzrə, yoxsa necə? Yəni, ölçülərini götürürəm şəkliyim. Yəni, bir də baxıram, çox üsuldan istifadə edirəm əslində. Sırf qara qələm və rəngli karandaşlarla çəkirəm hələ ki, indi gələcəkdə bəli. Məsələn, mən bu şəkli görürəm, elə bir ki, doğrudan da əzizləyəcəyimiz, baxın, qız mənə baxır. Qız, elə şəkillər bəzən var ki, çox canlı olur da, doğrudan. Baxırsan ki, şəkli sənilə danışır. Şəkli canlı eləyən ona verilən kölgələrdir. Yəni, şəklin üzücüləri nə qədər çox bilinərsə, onun üzərində işlənilərsə, şəkil bir o qədər canlı görsən. Amma Samir bəy, mən bildiyimə görə, mən eşitdiyimə görə deyirlər ki, şəkli çox da canlı çəkməzlər. Elə bir kiminsə şəklini çəkirsinizsə, əgər bir şəxsin, deyirlər, həmin şəxsin canından alırsan, həmin rəsmə verirsən. Elə bir deyim eşitmişəm. Mən eşitməmişəm, ancaq ilk dəfə sizdən eşitdim. O var, nə deyim? O zaman Samir bəy, sizə uğurlar. Biz birazdan yenə gələcək yanınıza, baxa göyə işimiz nə yerdə qaldı. Bəli, mən də başlayayım. Aha, sizə başlayayım. Efirin axırına qədər çatdırım. Şəbnəm,
Söz səndə, əzizim. Bəli, bəli, dəyərli izləyicilərimiz, biz hər zaman sizə mətbəximizdən də tezdən oyanın deyirik. Çünki biz xanımlar adətən axşamdan hazırlayırıq, tədarikümüzü görürük, belə deyək də, gündüz yeməyimizin. Amma biz tezdən oyan olaraq gözəl tanınmış ustalarla birlikdə, aşbazlarla birlikdə sizə gözəl reseptlər veririk, təriflər veririk ki, siz gün ortaya və yaxud da gələn qonağınıza gözəl bir yeməklər hazırlayasınız. Bugün artıq dəfələrlə bizim mətbəximizdə olan Elmara Tora Bakı Steakhouse-dan, yəqin çoxunuz olmuşuz orada. Bəli, oradan gəlmiş Elman Usta'nı sizə təqdim etmək istəyirəm bir daha yenidən. Və Elman Usta bura quş südü can dərmanı, nələr düzməyib, nələr. Baxın, bildirçin yumurtası, göbələk, pomidor, biber, tərəvəz, hər şey var, həyat. Toyuq əti, can əti, bu nədir? Kərə yağı. Kərə yağı, mən imkan verməyəcəm, istəyə danışaq. Siz danışın, siz gördünüz, mən çox danışam, özünüz söhbətə girin, yoxsa mən dayandıra bilməyəcəksiniz. Süddür, undur, xamayla qaymağın qarışırıdır. Gəlin, gəlin qısa şəkildə, tez bir zamanda tamaşaçılarımıza deyək ki, biz bugün nə pişirəcək, hazırlayacaq. Deməli, bugün iki cür istəyimək. Bir ümumiyyətdə soyuq qəlyanaltı hazırlayacaq. Soyuq qəlyanaltını çiğ ətdən hazırlayacaq. Aha, çiğ ət bişməmiş. Bişməmiş. Aha, mən ilk dəfə olur belə deyirlər də buzlanmış, donmuş şəkildə ondan yemişəm, amma belə çiğ şəkildə yeməmişəm, maraqlıdır. Çiğ şəkildə də can ətindən hazırlanır. Tərkibinə gedir qırmızı soğan, can əti, cəfəri, kapes, duz istiyot. Bir də xardal, şirin xardal. Bax, bu ədviyyat var, xüsusi. O nə üçündür? O nə dadı verir? Çox gözəl bir dadı var. Sezar sosunda da bundan istifadə olunur. Aha, çox maraqlıdır. Baxın, tamaşaçılar, mən istəmirəm, əlimdə göstərim. Bax, bunu haradan ala bilər tamaşaçılarımız? Marketlərdə satılır. Kapers toxumları. Kapers toxumları. Bunu biz nə edirik? Suya qoyuruq, yağa qoyuruq, bu belə yumuşalır, yoxsa? Özü suyun içində olur. Aha. Yumuşaq bir formada olur. Çox gözəl. Yeməklərə xüsusən də, bax, qəlyanata karpers. Kapers. Kapers toxumları, kapers toxumları. Bax, bu ət yeməklərinə xüsusi soyuq qəlyanaltılara xüsusi dad verir. Ona görə də siz də istifadə edə bilərsiniz. Və bu bizim, belə deyək ki, soyuq qəlyanaltımızdır. İsti yeməklərimiz necə? Xırda-xırda doğrayacaq bunu, yəni rahat şəkildə yemək olsun deyək. Aydındır. İsti yeməklərimizdən toyuq filesi var. Toyuq filesinin arasına İçinə göbələk, biber, holland peyniri qoyacaq. Çox gözəl, Elman. Biz sənlə hələ burada çox danışacaq. Mən istəyirəm ki, qonağımızı sizə təqdim edim, dəyərli izləyicilərimiz. Çünki bizim qonağımız artıq... Bəli, keçim yerimə. Bəli, qonağımız var studiyamızda. Elmanla söhbətimizi davam etdirəcək və qonağımızı təqdim etmək istəyirəm. R Plus Plastik. Plastik qapı və pəncərə fabrikinin rəhbəri Elmin bəy. Xoş gəlmişsiniz, Elmin bəy. Sizinlə söhbətimizi davam etdirəcək, amma qarşıda informasiya proqramı var. Dünyada və Azərbaycanda baş verən tüm xəbərləri izləmək üçün Sədanı izləyək. Xəbərlərdən dərhal sonra sizinlə birlikdəyik. Tezdən oyanın dostları, 1188 Güvən Taksi, Evimiz Mağazası, Həyat İstirahət Mərkəzi, Proterin İstirik Sistemləri Mağazasıdır. Tezdən oyan. İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən konfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahat üçün ən düzgün məkan Həyat İstirahat Mərkəzidir. Həyata gəl, həyat yaşa. Salam, bugün mən yenidən Evimiz mağazasındayam və bu dəfə məşə texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz. Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq.
evimiz. Güvən Taksi müştərilərin rahatlığını düşünərək saat hesabı, taksi dayə, transfer xidməti və kuryer kimi xidmətləri təklif edir. Biz sizə təhlükəsiz və rahat səyahət vəd edirik. Müxtəlif sifariş üsullarımız da mövcuddur. Mobil uyğulama Ulduz 1188 nömrəsinə pulsuz operatora zəng etməklə sifariş verirsiniz. Güvənli və yüksək keyfiyyətli xidmət istəyirsinizsə, seçiminiz Güvən Taksi. Ulduz 1188 olsun. Ən zərfəli qiymətlərlə sizin xidmətinizdəyik. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Beşçin Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Qışın soyuğu sizi artıq narahat etməyəcək. Çünki dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycandadır. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəğbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirim ilə əldə edə bilərsiniz. Proterm, istəyinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezdən oyanın dostları, 1188 Güvən Taksi, Evimiz Mağazası, Həyat İstirahət Mərkəzi, Proterin İstirik Sistemləri Mağazasıdır. Tezdən oyan. Sabahlarınız bir daha xeyirli, uğurlu olsun dəyərli izləyicilərimiz. Bizə yeni qoşulanların hər birinə tezdən oyanın deyirik. Niyə? Çünki burada çox maraqlı qonaqlarımız var və vaxt itirmədən qonağımızı sizə təqdim etmək istəyirəm. Airplast plastik qapı pəncərə fabrikinin rəhbəri Elmin bəy bugün bizim qonağımızdır. Əgər yeni evə köçmüsünüzsə, hazırlaşırsınızsa, təmir etdirirsinizsə, xüsusən qapı pəncərə məsələləri ilə bağlı suallarınız, tərəddüdləriniz, fikirləriniz varsa, mütləq bizi izləməkdə davam edin. Elmin bəy, üzr istəyirəm, xoş gəlmisiniz. Çox sayda plastik qapı pəncərə məkanları var. Yəni, bunu istehsal edən, quraşdıran. Sizin fərqiniz, özəlliyiniz nədir? Bax, bizə bu haqda danışın. Öncə, hər kəsi salamlayıram. Təşəkkür edirəm sizin televiziyadan dəvət etdiyiniz üçün. Bizim fəaliyyətimiz 10 ildən artıqdır fəaliyyət göstərir Azərbaycanda. Özəlliyimiz xüsusən ondan ibarətdir ki, bizə çalışan ustalar profesional ustalardır. Avropa qapılarının və yaxud da ki, Moskva, Belarusiya qapılarının eyni model formalarının, plastik formasını yəni biz hazırlayırıq Bakı şəhərində. Yəni, üstünlüyümüz bundan ibarətdir bir növdən. Keyfiyyət məsələlərində yəqin ki, fərqiniz var. Çünki əgər biz bu məsələ ilə bağlı danışırıqsa, bax, bu fərqlərinizi də bizə çatdırın. Doğrudur. Keyfiyyət dediyimizdə, yəni, Alman istehsalın profilləri var, Türkiyə istehsalın profilləri var. Onlar təbii ki, yəni, yer istehsalın profillərindən fərqlənir. Yəni, bunların tərkib olaraq keyfiyyətində öncəliklə 4 fəsli qarşılaması təyin olubdur. Xüsusilə onun tərkibinə vurulan maddələrə görə onlar yəni 4 fəsli qarşılayır. Yəni. İstər yayında olsun, istər qışında olsun. O maddələrin 4-ü də 4 fəsli qarşılaması üçün 100% maddələr vurulmalıdır tərkibinə ki, bunlar 4 fəsli qarşılasın.
Ümumiyyətlə, bildiyimiz kimi neçə vaxtı mən deyirəm, deyirlər ki, havalar belə soyuqdur, uçulacaq, pəncərələr qapılır, tufan qopacaq. Deyim ki, ehtiyac yoxdur bunlardan narahat olmağa. AirPods plastik qapı və pəncərələrindən alırsınız, istifadə edirsiniz və evinizə rahat oturursunuz ki, nə pəncərəniz uçacaq, nə ki, qapınız uçacaq. Yəni, əminliklə otura bilərsiniz, keyfiyyətlərində söz ola bilməz. Yəni, tam-tamına biz bugün bu barədə, bu mövzu haqqında danışacaq. Ümumiyyətlə, Elmin bəy, sizcə taxta yoxsa plastik pəncərələr? Belə bir sual. Taxta dediyimizdə əslində taxta sağlamlıq üçün daha faydalıdır. Amma məsələn, plastik germetikliyi baxımından, yəni soyuğa davamiyyəti plastik daha üstündür. Aha, soyuğa davamiyyətinə görə plastik daha. Məncə də plastik daha, çünki bəzən qış aylarında daha çox yəni, soyuq həm olmasın deyə. Həm də səs keçirtir, sakitliyi olur çili, bu baxımdan. Bəli, çöldə olan səsə görə, havanın məsələn soyuğuna görə bunları nəzərə alaraq, şüşələrin iki qat paket olması üçün daha faydalıdır. Yəni hər şeyə taxtanın şişmə ehtimalı var qışda və digər-digər ola bilər. Bəli, bəli, dörd fəsil siz qeyd etdiniz. Və mənim fikrimi bir şey cəlb etdi, bir məqam. Siz materialın tərkibini, xam malın tərkibindən danışdınız. Ümumiyyətlə, keyfiyyətli və keyfiyyətsiz plastik qap pəncərəni necə seçə bilərik biz? Öncə, yəni, Alman istehsalı və Türkiyə istehsalı olan fabriklərinin, orada dövlətlərin fabriklərinin profillərindən, yəni tanınmış firmalar var, VK kimi və yaxud da Pimapen firmalar kimi, bunlar daha üstündür. Biz hal-hazırda, məsələn, şəhərimizdə Pimapen fabrikinin istehsalı olan onlarla çalışırıq. Onlar daha dörd fəsli dediyim kimi, bayaq qeyd elədiyim kimi, onlar daha üstündür. Yəni, onların xam malı olsun, istər çatdırılması olsun, hər bir cəhətdən üstün firmadır. Sizin çox maraqlı bir Mənim Evim kampaniyası var. Bu nədir? Bax, bu ilə bağlı danışaq. Yəqin ki, tamaşaçılarımız da maraqlıdır. Nəzərinə çatdıraq ki, kampaniyamız var. Bu barədə Elmin bəy biraz məlumat versin bizə. Mənim Evim dedikdə, yəni pəncərə sistemlərlə bağlı, məsələn, pəncərəyə görünüş olaraq tamamlayan onun pəncərənin önüdür, mərmərdir. Yəni, bu Mənim Evim şirkətinin adının altında, yəni bunlar mərmər də ora daxildir. Daş mərmərlər. Yəni, fıtrı mərmərin öz gözəlliyini biraz bunları artırır, belə deyək. Bəli, bəli, pəncərəyə daha görünüş verir. Bununla bərabər pəncərənin mərmərin tam bir yerdə tamamlaması üçün bunlara jalüs pərdələr daha önəmlidir. Bunlar hamısı bir-birini tamamlaması üçün bir belə bir Mənim Evim adlı bir qrup qurmuşdur. Kampanya. Ümumiyyətlə, sizdə həmçində qapı əlbəttə ki, pəncərədən savayı digər məhsullar da biz bildiyimizə görə var. İstəyərəm ki, biraz bu barədə izləyicilərimizə məlumat verək. Məhsullarımızdan cam balkondur, jalüs pərdələrdir. Quxna mebelləridir. Bəli, bəli. Yəni, bu kimi şeylər. Hətta mebel. Bəli, quxna mebelləri də var. Sonra izo sistemdir. Volkswagen sistemləridir. Ümumiyyətlə, plastik qapı pəncərəyə dair. Yəni, nə varsa onların hamısını hazırlayırıq. Bəli, çox güzel. Aydındır. Siz çox maraqlı bəli məqamları, çox belə deyək də, bir xanım üçün, bir ev üçün lazım olan kompleks şəkildə bir neçə məqamı özünüzdə birləşdirmişsiniz. Hətta quxna mebellərini də sifariş edə bilərlər sizdə və biz bugün daha çox qapı pəncərədən danışmaq istəyirik. Elmin bəy, bu məqamda bir maraqlı sual mənim fikrimə gəldi. Yəni, şəxsən bizim evimizdə indi bilmirəm bu keyf. Siz qapı pəncərə olub bizdə yoxsa yox, müəyyən fəsillərdə küləyin keçirmə, yəni aralıqda boşluqlar olur, nədirsə, bax, bu ilə bağlı. O nədən yaranır və belə halların qarşısını almaq üçün siz nə təklif edirsiniz? Əlbəttə ki, ola bilər, məsələn, fabrikin yığdığı məhsullarda, yəni və yaxud da kiçik olsun, böyük olsun, sexlər, bunlarda materialla bərabər ustaların əl işləri də yəni önəmlidir. Aha, usta dəqiq işləməlidir. Bəli, bəli. Yəni, İstər Türkiyə istehsalın bir materialı olsun, onu müəyyən bir ustanın önünə qoyarsınız, artıq orada yaxşı bir şey yığa bilməz. Ustanın həqiqətən də əl işi çox önəmlidir bu şeydə. Amma məsələn, yerli istehsalın malından elə bir usta, elə bir pəncərə hazırlayar ki, yəni orada heç bir sıxıntı olmaz. Siz ustalarınıza da əminsiniz, belə eləmi? Bəli, bizdə çalışan ustalar profesional ustalardır. Ay, nə gözəl. Bəzən də bilirsiniz necə olur, mən onu nəzərdə çatdırmaq istəyirəm ki, hər hansısa bir şəxs evinin gözəllərini təmir edir Avropa qapılarından və yaxud digər qapılardan istifadə edir, amma ki, bəzən hamama taxta qapı qoymaq məcburiyyətində qalır. Yəni ki, siz bunları necə kömək edirsiniz? Yəni ki, bir məsləhətinizmi, dizaynmi verirsinizmi?
Əlbəttə ki, məsələn, bir evdə tutaq ki, bir 4 qapıdır, bunlar hamısı eyni olur. Təbii ki, hamam təharət qapılarına gəldikdiyi zaman orada artıq plastik olması lazımdır. Plastik olduğu zaman bunu artıq eyni formada dizayn olaraq, məsələn, evin dizaynı, aboyun dizaynı, bunlar seçilməsin deyənə, məsələn, müştəri plastika müraciət edir. Plastika müraciət etdiyi zaman artıq bunların eyni formasını istəyir. Avropa qapıları olsun, Belarusiya, Ukrayna, Moskva qapılarının eyni formasını, eyni şəkildə, plastik yəni eyni, şəkildə, bəli, siz hazırlayırsınız. Plastik şəkildə, bəli, biz hazırlayırıq. Nə maraqlı, görüntülər də gedir tamaşaçılarımıza, qeyd edək ki, izləyicilərimizə. Buyurun. Bəzən bəli deyirlər ki, hə, görkəminə biraz xəyal gətirəcək. Əgər mən hamamda belə bir plastik qaplar qoysam, mən ona görə siz nə düşünürsünüz? Görkəminə yəni ki, xəyal gətirəcək. Eyni qapılar, evin dizaynı, aboyun rəngi, başqa evdə olan digər qapların dizaynına uyğun siz istənilən formada, istənilən rəngdə belə deyək, plastik qapı təklif edirsiniz. Çox maraqlı məqamdır. Mən şəxsən görməmişəm elə bir şey, maraqlı gəldi mənə. Məsəl üçün, mən bizim dəhlizimiz qırmızı-ağ rəngdə idi. Bilmirəm, nəsə qırmızı-ağ rəngləri seçmişdi. Və qapımızı məcburən ağ plastik qoyduq ki, uyğunluq gəlsin. Amma indi mən orada qəhvəyi tonlardan istifadə edib ağ qapı qoysaydım, bu estetik cəhətdən həm dizayna pis təsir edəsiydi, həm də görünüş pis olasıdır. Baxın, elə ekranda da gördüyümüz kimi müxtəlif rənglərdə qapıları, pəncərələri plastik şəkildə siz təklif edirsiniz izləyicilərimizə. Və həmçinin də mən istəyərdim hamama aid duş kabinalarından da danışaq. Məncə duş kabinaları da var sizdə. Və həmçinin də bəzən izləyicilər deyir ki, bizim cibimizə uyğun olmur. Sizdə necədir? Duş kabinaları bizdə əslində bu mənim evim kampaniyasında belə bir şey var. Məsələn, 10% endirimlə tam əldə edə bilərlər duş kabinaları. Onlar da əsas məsələn üzünün rənglərinə görə qumlama ilə hazırlanır və yaxud da üzərinin dizaynına görə, şüşəsinin qalınlığına görə adətən yəni birlik. Yəni birlik şeyini verə bilərlər həmçinin. Yəni ki, hamama uyğun bir dizaynda. Bəli, bəli. Aha, çox gözəl. Yəni, o şeylər olduğu zaman, onsuz da bizim ustalar ölçünü götürdüyü zaman katalog şəkildə müştərilərə təqdim edir. Orada seçim edirlər. Yəni, hər kəs öz hamamına bunları istədiyi dizaynda, istədiyi yəni, duş kabinaları sifarişin verə bilir. Çox gözəl. Məncə, əziz izləyicilərimiz, fürsəti qaçırtmayaq. Həmçinin kampaniya da var. Bəli, 10% endirim də var. Bu fürsətdən yararlanaq. Əsasən də xüsusən xanımlar. Xanımlarımız çox sevirlər belə evdə bəzək düzək işlərini və həmçinin də gözə gəlimli, səliqəli olmağı. Bilirsən, nə qədər mübahisəli anlar olur həyat. Təsəvvür edin ki, evin təmiri vaxtı xanım bir şey istəyir, bəy bir şey istəyir və ortaq fikirə gəlmək çox çətindir. Amma siz heç mübahisə etməyə ehtiyac olmayacaq. Çünki Airplast, bəli, plastik qapı pəncərə fabrikin əməkdaşları, peşəkar komandası sizə bu yöndə kömək edəcək. İstər qapı pəncərə olsun, istər müxtəlif rənglərdə, müxtəlif dizaynda duş kabinaları olsun, mətbəx mebelləri, izo sistemlər olsun, hər bir şeydə kompleks şəkildə siz bir telefonu götürüb Airplast plastik qapı pəncərə fabrikinin nümayəndəliyinə zəng edə bilərsiniz. Və həmən evinizə komanda şəklində gəlib, bax, bu xidmətləri sizə, servisləri göstərəcəklər. Duş kabinalarından danışdığımızda mən istərdim ki, bir məqamı mütləq vurğulayım. Bəzən duş kabinalarının çərçivələrini, belə deyək də, daha şəffaf rəngdə eləmək istəyir xanımlar ki, təmiz görünsün falan. Amma istər-istəməz sanuzildə, vana otağında o nəmişlik deməyim də, pardan, dumandan və yaxud da sudan istifadə etdiyimiz zaman, duş qəbul etdiyimizdən sonra ləkələr qalır. Hansı məsləhətdir? Siz deyəsən, qum tozu nəsə belə bir ifadə işlətdiniz, ona görə maraqlı orada gəldi mənə. Orada şüşələrin, yəni o qumlama deyilən qumlama, sistem var. Bəli, qumlama deyilən sistem var. O şüşələrin üzünə çəkilir, yəni. Bəli. O həm içəridə, məsələn, görünməməsi üçün daha faydalıdır. Bir də ləkələrə daha, məsələn, üzərində olan naxışlar olsun. Onlar elə bir ki, ləkələri göstərmir, yəni. Aha, çox gözəl. Mən bax, yoruluram duş kabinasında çərçivələri, şüşələri silməkdən. Amma sən demə müraciət edərsən. Sən demə belə bir şey də var. Elmin bəy, çox gözəl, maraqlı söhbətlərimiz davam edir. Amma biz keçək. Mən mətbəximizə gedim. Sən get mətbəxə. Elmarus da bizdə nə hazırlayır? Gedəlsin. Mənim ən sevimli ustalarımdan biri Elmarus da. Necəsiz? Salamlayayım sizi. Mən salamlaşmamışam.
Necəsiz? Yaxşıyam, sağ olun. Çox sağ olun. Sizi gördüm, lap yaxşı oldum. Hər zamanki kimi Elmarsuda sizə təşəkkürümü bildirmək istəyirəm. Çox gözəl təamlar bizə hazırlayırsınız. Dadlı-dadlı təamlar hazırlayırsınız. Əziz izləyicilərimiz Elmarsudan hazırladığı təamlardan, yeməklərdən, yəni dadmamaq qeyri-mümkündür. Doğrudan da çox dadlı. Yoxsa sadəcə olaraq bir məqam var. Mən göbələk yemirəm. Elmarsuda həmişə mənim acığıma göbələk qatır. Mənə görə. Can, çox sağ ol. Nə hazırlayacağıq bugün? Mən istəyirəm bir daha çatdıraq məsələn. Soyuq qəlyanaltım hazırdır, siyahətini hazırlamışam. Aha. Si yeməklərdən 2 dənə si yemək edəcəm. Aha. Biri toyuq filəsi ilə, biri can əti ilə. Toyuq filəsini ortadan çərtirəm. Deməli, arasında biber, holland pendiri və göbələyi qoyuram. Aha, biber, holland pendiri və göbələ. Bir də göbələksiz. Tavada qızardacağım onu. Püre ilə servis edəcəm. Aynen, güzel. Püreyi də demək istəyərdim buradan izləyicilərə ki, püreyə sütdən əlavə qaymaqla xamanın qarşılığı duranda çox tatlı bir püre. Qaymaqla xamanın qarşılığı. Mən özüm bir cəvə deşdirəm. Süt, qaymaq, aha, xama. Çox maraqlı. Mən özüm bincə qədəşdəm, əzizləyəcəyəmiz. Məncə, fərqli bir dadı olacaq. Ümumiyyətlə, Elmar usta qeyri-adiliyi sevir. Hər zaman özü fikirləşir həmçinin də. Çox gözəl də dadlı alınır. Yəni, deyim ki, haradansa bir reseptimi götürsün, belə bir şey yox. Öz beynini hamısını düşünür, o qədər dadlı alınır. Deyirəm, Elmar usta, bunu haradan büşdürəm, özüm deyib fikirləşmişəm. Necə edirəm, çox qəşəng alınım, dadlı-dadlı. İnşallah, yəqin ki, verişimizin sona qədər bitəcək Elmar usta. Dadlı alınacaq. Təşəkkürlər. Yəni, yeməyimiz isə can ətindən alınacaq. Aha, ikinci yeməyimiz də var. Nə gözəl? Kartoşka ilə can ətindən qızardacaq. Aha. Sonra sobada biraz üzərinə pendir vuracaq. Aha. Üzərinin pendiri əriyənə qədər pişirəcəm. Yeməklərimiz adları necə idi? Adları. Adları, yəni, toyuq filəsidir. Toyuq filəsi, o, bizə can ətindən hazırlayın. Çox maraqlı görsünlə gezə. Sizə uğurlar hazırlam Elmar usta. Ümumiyyətlə, dadlı yeməklə yemək istəyirsə, Tora Steakhouse-a müraciət edə bilərsiniz. Xüsusən də steaklər çox dadlı pişirir Elmar usta. Təşəkkürlərimi bildirəm. Şəbnəm, söz səndə. Bəli, bəli. Həyat, mən deyəsən, sizi nahaq yerə ora göndərdim. Mənim dostum burada qalıbdır. Bəli, rəssam dostumuz Samir İsmailı gəlib, bizim verişimizin qonağıdır. Dəyərli izləyicilərimiz, bəli, əyalətdən gəlibdir, rayonumuzdan, Yevlax rayonumuzdan gəlibdir. Samir. Samir çox istedadlı bir rəssamdır. Gördüyünüz kimi Instagram səhifəsi də efirdə gedir. İstədiyiniz rəsim şəkillərini göndərib, eynisini əldə çəkilmiş şəkildə, bəzən printerdə filan da çıxardırlar. Belə hilələri olur bu rəssamların. Amma bizim Samir, bax, özü şəxsən öz əli ilə işləyir bu şəkilləri və dəyərli izləyəcəyimiz, qeyd edim ki, Samir həm də idmançıdır. Eləmi, Samir? Biz Samir dostumuzun idmançı olmağı ilə bağlı danışacaq və rəsim əsərinin növbəti etapını göstərəcəyik. Keçirik istedadlı dostumuz Cavidə. Cavid, buyur, dinləyək səni. الدنيا لو لف العالم مش ممكن زي
شغم الأيام لو أقول لك وإني بحبك الخوف شوي عليك لو الثانية ببعد وإنك برغى مش تلي عليك داو نغلك ويايا داو بنوي دبي حوايا داو لك نشغم Без тебя нету жизни, без тебя нету света. Ты мое счастье, радость, ты моя вся планета. Если тебя не будет, если тебя не станет, без тебя я сойду с ума. لو أقول لك وإني بحبك الحب بسوي عليك لو الثانية ببعد وإنك برغى مش تلي عليك داوبنا ولك ويايا داوبنا ودب حوايا داولنا الشغم الأيام Tezden oyanın dostları 1188 Güven Taksi Evimiz Mağazası Hayat İstirahat Merkezi Proterin İstiriş Sistemleri Mağazasıdır Tezden oyan İstirahət üçün ən düzgün seçim Həyat İstirahət Mərkəzidir. Qızılqumda dəniz kənarında yerləşən Həyat İstirahət Mərkəzi ən komfortlu şəkildə yüksək səviyyəli servisi, təcrübəli personalı ilə yolunuzu gözləyir. Şəhərin mərkəzində əsl kənd həyatını yaşayıb, təndirdə hazırlanan milli və Avropa mətbəxinin ən ləziz təamlarını dada, həmçinin kateclərində dincələ bilərsiniz. Gözəl istirahat üçün ən düzgün məkan Həyat İstirahat Mərkəzidir. Həyata gəl, həyat yaşa. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məişət texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Evimiz Güvən Taksi müştərilərin rahatlığını düşünərək saat hesabı, taksi dayə, transfer xidməti və kuryer kimi xidmətləri təklif edir. Biz sizə təhlükəsiz və rahat səyahət vəd edirik. Müxtəlif sifariş üsullarımız da mövcuddur. Mobil uyğulama Ulduz 1188 nömrəsinə pulsuz operatora zəng etməklə sifariş verirsiniz. Güvənli və yüksək keyfiyyətli xidmət istəyirsinizsə, seçiminiz Güvən Taksi. Ulduz 1188 olsun. Ən zərfəli qiymətlərlə sizin xidmətinizdəyik. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Beşçin Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Qışın soyuğu sizi artıq narahat etməyəcək. Çünki dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycandadır. Az bir vaxtda hər kəsin güvənini qazanmış Avropa istehsalı olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 ildir ki, bizim müştərilərin də rəğbətini qazanıb. 1 milyon bardan az qazla işləmə imkanına malik Avropa istehsalı olan Proterm kombilərini və stabilizatorunu 10% endirim ilə əldə edə bilərsiniz. Proterm, istəyinizin qənaətli kombisi. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığımız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların master klaslarına qatılırlar.
qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MTHR Akademi, saçlarını sevən xanımların seçimi. Tezdən oyanın dostları, 1188 Güvən Taksi, Evimiz Mağazası, Həyat İstirahət Mərkəzi, Proterin İstirik Sistemləri Mağazasıdır. Tezdən oyan. Dəyərli izləyicilərimiz, bəli, biz buradayıq və istəyirik ki, dostlarımıza minnətdarlığımızı bildirək. Ona görə də mən Proterm kombiləri istilik sistemlərinə haqqında sizə danışmaq istəyirəm. Proterm istilik sistemləri Alman keyfiyyəti ilə seçilən, fərqlənən, cibinizə münasib uyğun şərtlərlə sizə təqdim olunan kombi və istilik sistemləridir ki, siz xüsusən də bax bu soyuq qış aylarında üz tutduğunuz məkan məhz bura olsun. Çünki Proterm istilik sistemlərinə həmən zəng etdiyiniz zaman siz 10% endirim də əldə edəcəksiniz. Bundan başqa Bakıdakı nümayəndəlikdən əlavə Sumqayıt, Quba, Xaçmaz, Şirvan, Göran, Gəncə və Lənkəranda nümayəndəliklərimiz var ki, siz öz evinizin stabil isti havasını çox gözəl qış, soyuq qış aylarında özünüzü soyuqdan qorumaq istəyirsinizsə və ən əsas, ən vacib məqam nədir? Qaz sərfiyyatına qənaət etmək istəyirsinizsə, Proterm istilik sistemlərinə müraciət edə bilərsiniz. Bəli, əzizləyəcəyimiz və bununla yanaşı Şəbnəm gözəl bir məkanda ailənizlə, dostlarınızla, yaxınlarınızla istirahat etmək istəyirsinizsə, bu Həyat Ailəvi İstirahat Mərkəzi ola bilər. Həyat Ailəvi İstirahat Mərkəzi ümumiyyətlə gözəl təamları ilə, gözəl məkanı makan olmağı ilə və həmçinin gözəl mənzərsi olmağı ilə çox seçilir. Mətbəxə Avropa və milli mətbəxdə çox ləziz təamları var. Şəbnəm, mən həmişə ora gedəndə deyirəm, o qədər gözəl aurası var Həyat Ailəvi İstirahət Mərkəzinin. İnsan doğrudan sözün əsl mənasında istirahat edir. Bəli. Dəniz kənarıdır, gözəl mənzərsi. Dəniz kənarı, havası təmiz, oksigenlə bol bir məkan. Həmçinin də yeməklərinə söz ola bilməz, çox dadlı yeməklər var. Bir sözlə, əgər gözəl məkanda istirahat etmək istəyirsinizsə, bu məhz Həyat Ailəvi İstirahət Mərkəzi ola bilər. Təşəkkür edirik bizim baş sponsorumuza. Bəli, və bizim təbii ki, səhər sübh tezdən bizi də, iş kollektivimizi də vaxtında, zamanında gətirib məkana çatdıran və eləcə də yüzlərlə insanların istifadə etdiyi etibarlı taksi xidməti Ulduz 1188 Güvən taksidən danışmaq istəyirəm. Çox ekonomik və ən əsas məqam, bəzən biz taksi axtarışını çıxanda konturumuz gedir nə qədər və tapa bilmirik, müxtəlif yerlərə zəng edirik, amma Ulduz 1188 Güvən Taksi özü sizə zəng edir, geriyə zəng edir. Və siz 2-3 saniyə sonra. Bəli, hətta bəli 2-3 saniyə sonra dərhal zəng edir və sizə çox qısa müddət ərzində, yəni çox qısa, həqiqətən çox qısa müddət ərzində çox peşəkar, Bakıda alternativ yolları çox gözəl tanıyan sürücüləri təklif edir ki, siz getdiyiniz məkana tez, vaxtında, zamanında və çox sərfəli qiymətə gəlib çatasız. Güvən taksi sizin etibarlı taksiniz. Şəbnəm, çox gözəl sponsorlarımızdan danışdıq. Bəli, bəli, bizim etibarlı dostlarımız. Hər birisi bəli, ona görə. Mən bunu da vurgulamaq istəyirəm ki, Cavid bəyə təşəkkür edirik gözəl ifası üçün. Biz hər zaman onun tüm var dünya mahnısını hər zaman deməyə. Hər bir məkanda, avtomobildə, hətta bizim Azərbaycan gözəl bölgələrində gedərkən gəzməyə doğrudan da dinləyirik. Çox gözəl bir ifadə Cavid bəy. Bu ifadə görə sizə təşəkkürlərimizi bildiririk. İnşallah irəliyən dəqiqələrdə digər ifadə işləyəcək. Qızların, cavan gənc qızların trend ifasına çevrilib. Hətta tımaya duşa. Tımaya dünya. Dünya, tımaya dünya. Çox gözəl. Cavid, uğurlar sənə dostumuz. Və təbii ki, bizim digər dostumuz burada, bizim studiyamızda qonağımızdır Elmin bəy. Və Elmin bəy Airplast Plastik Qapı Pəncərə Zavodunun rəhbəridir. Bugün sizə keyfiyyətli, sərfəli və uzun ömürlü sizə uzun müddət xidmət edəcək çox keyfiyyətli plastik qapı pəncərələrdən danışacaq. Elmin bəy, bizə yeni qoşulan tamaşaçılarımıza sizin plastik qapı pəncərələrinizin özəlliyi, fərqi, keyfiyyətindən bir daha danışaq. Profillərin keyfiyyəti dediyimizdə təbii ki, bilinməlidir ki, hansı ölkənin məhsuludur, o önəmlidir. Profillərin özünün öz qalınlığı, yəni profilindən ət qalınlığından gedir. Məhsulun o önəmlisidir. Bir də onun şəffaflığı olsun, istər rəngli olsun, istər və yaxud da deyək, ağ rəngdə olsun.
məhsulun yəni daha şəffaf olması çox önəmlidir yəni. İstehsal ölkəsi dediyiniz kimi Almanya və Türkiyə, eləmi? Sizin yəni təqdim etdiyiniz məhsullar sırf Almanya və Türkiyə istehsalı olan keyfiyyətli məhsullardır. Və bir maraqlı məqam istəyirəm siz vurğulayasınız. Bax bu dəqiqə həmən bizim izləyicilərimiz içərisində sizin xidmət nömrələriniz, servis nömrələriniz ekranda gedir və bu zaman sizə zəng edən müştərilərinizə necə xidmət göstərirsiniz? Bəli. Deməli bizə zəng olunan müştərilərə ilk öncə profilin hansı ölkənin olduğunu qeyd olunur. Yəni onun izah olunur ki, verilir o suallar verilir. Əlbəttə ki, yəni Alman profili olsun və yaxud da Türkiyə istehsal olsun və yaxud da yerli istehsal olsun, o suallar kimi suallar verilir. Müştəri seçim etdiyi zaman artıq müştərinin profillərinin ağ olsun və yaxud da başqa digər rəngləri olsun, o suallar da verilir. Suallar verdiyi zaman bir ölçüsünü təyin edir. Pəncərənin ölçüsünə uyğun bir qiymət hesablanır. Qiymət hesablanandan sonra müştəriyə deyilir. Əgər müştərini qane edirsə, qane olduğu zaman bizim əməkdaşlar profillərin, yəni abrazistlərin, müştərinin evinə gedərək, nümunələrini götürərək müştərinin evinə yönəlir. Müştəriyə təqdim olunur profillərin qalınlığına görə və yaxud da Alman profildir, Türkiyə istehsalıdır, yerli istehsalıdır. Bunlar hamısı müştəriyə tərif olunur. Müştəri rahat-rahat öz evində seçimini edir artıq. Yəni Türkiyə yerli istehsalını bu zaman artıq sexlər var ki, məsələn, Türkiyə istehsalı adı altında satırlar. Yemin bəy, ümumiyyətlə, mən bir daha keyfiyyətdə istəyərdim vurğulayaq keyfiyyətdə. Hər hansısa bir məhsulu əgər əldə ediriksə, fərqi yoxdur bu hansı məhsuldur. Ən əsası onun keyfiyyətlə biz fikir verməliyik və həmçinin də plastik qapı pəncərələr də buna aiddir. Alıcılar nə etsinlər ki, aldanmasınlar və digər şirkətlər onları aldatmasınlar. Mən az öncə sizə qeyd elədim. Yəni bizim üstün cəhətimiz, yəni ondan ibarətdir ki, müştəriyə bütün nümunələri təklif edirik. Müştəri artıq öz evində rahat-rahat seçimini edir. Yəni Türkiyə istehsalını Türk profili adı altında satırıq, yəni təbii ki, Alman profili Alman profili adı altında satır. Yerli istehsalda məhsullarda yerli istehsal adına satır. Yəni biz yerli istehsalını Türkiyə istehsal adı altında satmırıq yəni. Bunların müştəri rahat-rahat seçim edir. Yəni müştəri artıq şirkətin məhsulları, hamısı, 23 şirkətin məhsulları var. Onlar müştərilərə təqdim olunur, yəni nümunələr olaraq. Müştəri həm rənginə görə, həm profilin qalınlığına görə, keyfiyyətinə görə artıq evində tanış olur. Tanış olduğu zaman, məsələn, ola bilər ki, Türkiyə istehsalını sifariş verib, bu zaman artıq Alman profilini bəyənə bilər. Orada uyğun bir qiymət hesablanır, müştəriyə deyilir. Müştərinin bir də bizim üstün cəhətlərimizdən biri odur ki, məsələn, tutaq ki, müştərinin evində olan proyektinə görə, tutaq ki, bir evdə 10 kvadratlıq bir otaqdır deyək, məsələn. 10 kvadratlıq otağa əlbəttə ki, məsələn, müştəri üçün bir iqtisad olması üçün bir açılan da bəhs edə bilir orada, məsələn. Pəncərənin şərt deyil ki, yəni hər şey, bütün şeyləri şüşələrə açılsın deyə. Çox gözəl bir şəkildə dizaynı olsun, pəncərənin açılmaları olsun, hamısı tərif olunur müştəriyə. Müştəri rahat xidmət göstərilir. Emin bəy, bir də mənim bir sinə maraqlıdır, cam balkonlar. İstəyirəm, biraz bu barədə danışıq. Çünki artıq bu dəbdədir, deyərdim. Həmçinin evə çox gözəl bir dizayn verir. İstəyirəm, biraz bu barədə danışıq. Bəli. Cam balkon dedikdə, bizim cam balkon sistemləri, qatlanan cam balkonlar var. Sürməli cam balkonlar var. Onlardakı əslində cam balkonlar germetik cəhətdən, yəni möhkəmliyi baxımından plastikdən daha möhkəm deyil. Çünki plastik daha 100%-lıq deyək ki, germetikliyi baxımından, yəni soyuğu içəri vermir, yəni çox dözümlüdür, keyfiyyətlidir. Amma cam balkon sistemlərinə qaldıqda, məsələn, 80% deyərdik ki, ondan yəni o qədər seçilir. Yəni, yəni çox hündür mərtəbəldə və yaxud da ki, küləkli olan yerdə cam balkonların Türkiyə istehsalı olsa daha önəmlidir, yəni Türkiyə istehsalı, bəli, yerli istehsalın mallarından daha dözümsüz olur orada. Yəni dayanıqlığı üçün, küləyin qarşısını almaq üçün filan, yəni bu içində bildiyimiz kimi yuxarı mərtəbələrdə küləy daha çox olur, ona görə dözümlülə görə Türkiyə istehsalıdır. Ümumiyyətlə, ustaların əl işləri çox önəmlidir, yəni ustalar daha qeyd etdiyiniz kimi bayaq. Usta mütləq şəkildə işini bilməlidir və qeyd etdik, bayaq Elmin bəy də vurğuladı. Çox peşəkar komandadan ibarət, həm istər servis, istər alqı-satqı məsələlərində sizə kömək edəcək, dəstək olacaq. Airplast, plastik qapı pəncərə fabrikinə müraciət edə bilərsiniz. Bütün fəsil, 4 fəsil üçün sizə uyğun qapı pəncərə sistemlərini təklif edəcəklər. Hətta dəyərli izləyicilərimiz, az öncə danışdığımız bir məqamı yenə də vurğuladı.
vurğulayacaq. Bəzən evinizi Avropa müxtəlif modern, klasik, istənilən dizaynda təmir etdiririk və bu dizayna uyğun düşünürük ki, dəhlizimiz çox gözəl Avropa, bir klasik Avropa tərzində təmir olunubdur. Ora necə qapı vuraq? Bəli, bax, o dizayna da uyğun, o üsluba da uyğun sizə məsləhətlər verəcək bir şirkət var ki, Elmin bəy, bax, nümayəndəsi elə burada əyləşib sizə o məsləhətlərini verəcək. Və Elmin bəy, bəzən qapı pəncərələrin, plastik qapı pəncərələrin deformasiyası problemləri olur. Yəni, bu keyfiyyətdən asılı olur, yoxsa bu hansısa bir doğru istifadə olunmadığı zaman. Məsəl üçün, vanna otağında daim sudan istifadə olunur, yəni də dedim, buxar vannası olduğu üçün o ola bilər hansı, bu zaman hansı qaydalara əməl etmək lazımdır ki, deformasiyalar olmasın. Ümumiyyətlə, şirkətin mallarından daha sağlam, daha keyfiyyətini seçilsə, bir o qədər müştəri üçün faydalı olur, yəni. Bunlardan, məsələn, istifadə olduğu zaman ən çox, məsələn, hamam təharət qapılarında bir o qədər sıxıntı olmur. Ən çox, məsələn, balkonda, yəni eyvanda olduğu zaman pəncərələr qapılara və yaxud da ki, balkon qapıları olsun, bunların profilləri keyfiyyətli olması çox önəmlidir, yəni. Bayaq qeyd etdiyim kimi, məsələn, yay mövsümündə orada gün şüaların vurulması, profillərin tərkib hissəsi, yəni keyfiyyətli olmadığından, yəni 100% maddələr vurulmadığından artıq yayda günün şüaları onu deformasiyaya uğradır. Qış gəldiyi zaman artıq profildə bir boşalma olur, çartlama gedir və yaxud da ki, profilin özü sarala bilir. Bəli. Bu şeylər olur, yəni. Yəni, belə məqamlara diqqət etmək lazım. Və keyfiyyətli istehsal ölkəsinə diqqət edib və keyfiyyətli məhsuldan sifariş vermək lazımdır. Və dəyərli izləyəcəyimiz, qeyd edək ki, biz tezdən oyan olaraq sizə bu fürsəti də imkanı yaradırıq. 10% əldə edəcəksiniz. Həmən zəng edib sifariş verdiyiniz halda və təbii ki, bir zənglə sizə peşəkar komanda telefonda məsləhətini verəcək və həmin komanda həmən gələcək evə öz nümunələrini sizə təklif edəcək və söhbət əsnasında sizə uyğun olan çox münasib qiymətə ən əsası, ən vacibi keyfiyyətli Almanya və Türkiyə istehsalı olan qapı pəncərələri sizə təklif edəcəklər. Elmin bəy, ümumiyyətlə, AirPost deyərdim, necə deyimsə, öz alıcılarını nəyvət edir bunlardan başqa? Bizə bunlar da Alman profili və Türkiyə istehsalına aiddir. 3 il pulsuz servis. Aha, nə gözəl. Yəni, profildə, pəncərədə, yəni dediyimiz kimi nəsə bir sıxıntı olarsa, onları təmənnasız aradan qaldırılır, yəni. 3 il müddətində siz rahatlıqla ödəyəcək, heç bir ödənişsiz. Zəmanət deyək. Zəmanət də 5 il zəmanət verilir. 5 il zəmanətdir, 3 ildə həmçinin. Əgər hər hansısa bir AirPost plastik qapı pəncərə fabrikəndən hər hansısa bir məhsul əldə etsəz, tamamilə 3 il təmənnasız bir problem yaranarsa, bunun qarşısı alınacaq. Amma inanmıram, hər hansısa bir problem yaransın. Çünki keyfiyyətinə artıq siz ola bilməz. Elmin bəy bizə dəqiqliyinə məlumat verdi, detallı şəkildə. Ona görə bir daha nəzərinizə çatdırmaq istəyirik ki, əgər bilmirsiniz, haradan seçəsiniz, hansı qapı və pəncərə, plastik qapı pəncərlərdən seçəsiniz, AirPost qapı və pəncərə fabrikına müraciət edə bilərsiniz. Həmçində endirimlər var nəzərinizə çatdırmaq istəyirik. Elmin bəy, bizə mərmərlərinizdən də danışın biraz. Çünki bu da qapı pəncərə sistemində mütləq lazım olan bir məqamdır ki, biz onu etməsək, qapıda müəyyən əyilmələr, pəncərədə müəyyən əyilmələr filan ola bilər. Buyurun. Pəncərənin rənginə görə, pəncərənin qalınlığına görə, pəncərənin önünə görə mərmər təyin olunur. Bunlar da Allahın yaratdığı mərmərlərdir. Müştərilər hər kəsə, yəni ki, bunlar təqdim olunur, yəni rənginə görə seçilir. Yəni, fıtrı mərmərin daş parçalarını biz pəncərənin önündə nümunələr olaraq müştərilərə təqdim edirik. Bəli, rənginə görə təyin olunur. Yəni, mərmər sahəsi biraz geniş sahədir. Onlar daha elə ki, bizim mağazində daha ətraflı onlar nümunələri göstərilir. Hər pəncərənin öz rənginə uyğun mərmərlər seçilir, yəni. Müştərilərin də fikrinə
yəni ciddi yanaşmaq üçün. Bəzən yox, ümumiyyətlə mətbəx mebelinin də uzun ömürlü olması üçün üst hissəsinə mərmər döşürlər ki, bu plastik deməyim də, taxta konstruksiyası istifadə etdiyin zaman su düşür, yemək hazırladığın zaman falan bu qabarmalar olduğu üçün mərmərlər. Yəni belə bir xidmətiniz də var mı mətbəx mebelinə də? Onlar iki növdə olur. Biri var süni mərmər, onlar tökmə mərmər deyirlər onlara. Bir də var ki, fıtrı mərmər. Fıtrı mərmər daha üstündür. Ondan düzdür, biraz bahalıdır, amma üstün cəhətləri çoxdur. Amma uzun ömürlüdür və zəmanətlidir ki. Bəli, bəli. Bir də bilirsiniz, mənim nə məqam maraqlıdır. Artıq 2019-cu ildə əziz izləyicilərimiz bəzən belə bir sual yana bilər ki, hansı rənglərmi deyim sizə mətbəxdə, mebellərdə və yaxud elə olsun qapıncılarda aktualdır və dizaynlar. Onlar hamısı müştərilərə təqdim olunur. Katalog şəklində müştərilərə təqdim olunur. Zevqlər müxtəlifdir, yəni hər kəsin zevqi bir deyil. Zevqlər müxtəlif olduğu üçün müştərilərə hamısı bütün rənglər, bütün modellər təqdim olunur. Keşiklər çoxdur maşallah. Bəli. Onlar təqdim olunur, seçdiyi zaman artıq ona uyğun bir qiymət hesablanır. Çox gözəl. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdıraq ki, bugün bizim evimizin qonağı, tezdən oyanın qonağı, Airplus Plastik Qapı və Pəncərə Fabriklərinin rəhbəri Elmin bəy idi. Elmin bəy, sizə təşəkkürlərimizi bildirdik, gəldiniz. İzləyicilərimizə məlumatlandırdınız ki, belə bir plastik qapı və pəncərə fabriki var və çox keyfiyyətli ən əsası, ən önəmlisi budur. Minnətdarlığımızı bildirdik sizə. Çox sağ olun, dəyərli izləyicilərimiz. Biz ikinci saatımızda sizə sağlam oyanın deyəcək və sizin sağlamınızın keşiyində dayanacaq. Xüsusən də gənc xanımlar, xanımlar deməyim, hətta ailə həyatı qurmamış qızlar da bizi izləsinlər. Çünki onların həyatında vacib, önəmli olan bir məqamdan danışacaq. Təbii ki, həkimimizlə birlikdə. Bizimlə qalın. Rizatı dinləsən, gözlərini aç, dişini təmizlər, qəhvəni deyiş, vur,